Hoş gördük değerli izleyiciler. Sorğu-sual verilişini izleyirsiniz. Sorğu-sual verilişinin bugünkü mövzusu Quba Tibb Kolleci ve Tibb Kolleci'nin fəaliyyətidir. Bununla bağlı Tibb Kolleci'nin direktoru Mikail Mirzəliyev qonağımızdır. Hoş gördük Mikail müəllim. Siz bugün sorğu-sualdasınız. Hoş gördük. İlk öncə sizə Qafqaz TV-nin rəhbərliyinə öz dərin təşəkkürümü bildirirəm ki, Quba Tibb Kolleci haqqında belə maraqlanırsınız. Kollecimiz haqqında veriş hazırlamışsınız. Ona görə bir daha minnətdarı bildirirəm. Mişail müəllim, baxın Quba Tibb Kolleci nə qədər zamandır fəaliyyət göstərir və bu qədər bu zaman kəsiyində, yəni fəaliyyəti dövründə nə qədər tələbə yola salıb təxmini də olsa? Quba Tibb Kolleci möhtərəm prezidentimiz İlham Əliyev cənablarının xüsusi göstərişinə əsasən Nazirlər Kabinetinin qərarı ilə 2014-cü ildən fəaliyyət göstərir. Birinci dəfə 2014-cü ildə tibb vasitəsinin işi ixtisası üzrə tələbə qəbulu bizdə başlandı. İlk dərslərimiz sentyabr ayının 15-dən başlandı. Bu bir daha göstərir ki, bu kollecin açılması Cənab Prezidentimizin şimal bölgəsinə, cəmaatımıza qayğının daha bir təzahürün parlaq nümunəsidir. Bundan əvvəl rayon cəmaatın uşaqları gedib Bakıda, Sumqayıtda, başqa rayonlarda təhsil alırdı. Bu orta ixtisaslı tibbi kadrların çatışmazlığının aradan qaldırılması məqsədi ilə olan bir layihənin bir planı idi ki, Qubada tibb kolleci yaradılsın və rayonumuzda tibbi orta ixtisaslı tibbi kadrların çatışmazlığını aradan qaldırma məqsədi ilə bizim kollec yaradılmışdı. Hal-hazırda kollecimiz fəaliyyət göstərir. İndi hal-hazırda kollecimizdə tibb vasitəsinin işi və mamalı ixtisası üzrə qruplar fəaliyyət göstərir. Bizdə qəbul planı kollecimiz demək təhsil müddəti 3 illikdir. İki ixtisas üzrə müalicə işi, tibb vasitəsinin işi ixtisası üzrə hər il qəbul 40 nəfərdir. Onlardan 20 nəfər dövlət əsası 20 nəfər isə ödənişli əsaslarla. Sonra mamalı ixtisası üzrə qəbul 25 nəfərdir. Bunlardan 10 nəfər dövlət əsasları, dövlət hesabına, 15 nəfər isə ödənişli əsaslarla təhsil alır. Kollecimizdə 2 il buraxılış olub məzunlarımızdan. Birinci il 23 tələbə, ikinci il isə 38 tələbəmiz. Deməli, diplomu alıb, orta ixtisaslı tibb vasitəsi kimi Quba rayonunda Xaçmaz, Siyəzən, Qusar, Şabran rayonlarında fəaliyyət göstərirlər. Bəzi tələbələrimiz ailə qurması əlaqədar Bakının özündə də fəaliyyət göstərir. Mikail müəllim, deyəsə səhv eləmirəmsə, qeyd elədiniz ki, mamalıq fakültəsi yenidir. Bundan başqa gələcəkdə nəzərdə tutulurmu hər hansı bir fakültənin yerindən açılması? Bizim kollecimiz 3 mərtəbəli, görmüşsünüz, binada yerləşir. Kollecimiz əsas surətdə tam təmir olunmuş yeni bir binadır. Bizdə hər cür tələbələrin dərs keçməsi üçün hər cür şəraitimiz var. Böyük bir kitabxanamız, müasir tələblərə cavab verən mühazirə otaqlarımız, laboratoriya otaqlarımız, idman zalımız, əlavə konferans zalımız var. Müəllimlər üçün xüsusi müəllimlər otağı fəaliyyət göstərir. Hal-hazırda indi bu Cənab Nazirin göstərişinə əsasən keçən ildən ikinci ixtisas olan mamalı kursu fəaliyyət göstərir. İndi gələcəyində ola bilsin ki, bu Cənab Nazir nə məsləhət görsə, rayonda hansı ixtisaslar üzrə tələbat olsa, o ixtisas açıla bilər. Sizcə hansı ixtisasa ehtiyac var baxımda rayonda? Müalicə işi ixtisasına ehtiyac var. Çünki bizim elə ucqar kəndlərimizdə orta ixtisaslı tibb işçilərə çox böyük ehtiyac var. Rayonumuzda, digər qonşu rayonların həm də ucqar kəndlərində bu ixtisaslara çox böyük tələbat var. Ona görə də ola bilsin ki, gələcəkdə müalicə işi ixtisası üzrə fakültə açılsın. Çox gözəl. Mişail müəllim, bizim verilişimiz əsasən izləyiciləri maraqlandıran suallar əsasında formalaşır. Və biz bildirəndə ki, Tibb Kollecinin direktoru bizim qonağımız olacaq, tamaşaçılarımız, izləyicilərimiz bizə suallar ünvanlayıblar.
Bu suallardan birincisi budur ki, son dövrlərdə Quba Tibb Kollecində təhsil almaq istəyənlər çoxalıb. Bilmək istərdik, Tibb Kollecinə keçid balı nə qədərdir və hansı fənləri bilmək vacibdir? Bu çox qəşəng sualdır. Çünki mənə də çox zəng edirlər, bəzən valideynlər gəlirlər, maraqlanırlar ki, bu kollecə qəbul necədir, nə etmək lazımdır. İndi bütün valideynlər bilsin ki, sizin vasitənizlə bir daha müraciət edirəm. Qəbulna istər institutlara, istər orta ixtisas təhsil müəssisələrinə Dövlət İmtahan Mərkəzi tərəfindən qəbul aparılır. Hal-hazırda orta ixtisas təhsil müəssisələrinin sənəd qəbulu davam edir. Ayın 15-də kimi sənəd qəbulu davam edir. Bizim Quba Tibb Kollecinə qəbul şimal bölgəsini əhatə edən rayonlar üzrə aparılır. Kollecimizə əsasən ana dili, riyaziyyat bir də xarici dil fənlərindən imtihan verilir. Keçənki göstəricilərə əsasən deyə bilərəm ki, 61 baldan yuxarı bal toplayan tələbələr bizim kollecə daxil ola bilər. Çünki bizdə bu konkurensiya deyək də, rəqabət çox güclüdür. Kollecimiz haqqında məlumat əvvəlki birinci illər çox məlumat yox idi. Hal-hazırda kütləvi informasiya vasitələrində və şəxsən sizin studiyada bir iki dəfə bu barədə söhbət olunub, çəkilişlərimiz olunur. Bu arada indi başqa rayonlardan da məlumat var. Ona görə maraq çoxdur. Yer uğrunda, bir yer uğrunda görsün ki, neçə tələbə mübarizə aparır. Ona görə də Dövlət İmtahan Mərkəzi bunları seçmə aparır. Hansı tələbə yüksək nəticə göstərir, o nəticə əsasən bizə qəbul olunurlar. Bu bir növ bizi də sevindirir ki, tələbə qəbul olanda bizə hazırlıqlı vəziyyətdə, bilikli, savadlı yetişmiş bir tələbə kimi qəbul olur. Kimin yüksək bal toplayır, savadı yüksəkdir, o tələbələr bizə qəbul olunur. Ona görə rəqabət bizdə çox güclüdür. Bəli, çox güzəl. Daha bir sualımız, Qubada yeni xəstəxana açıldıqdan sonra tibb işçiləri üçün vakansiya yerləri çoxalıb. Bəs rayondakı tibb kollecində hansı fakültələr var və paytaxt Bakıdakı tibb kollecilərindən təhsil səviyyəsinə görə fərqlənirmi? Bilirsiniz ki, 2018-ci ilin axırlarında Quba rayon mərkəzi xəstəxanası tam istifadəyə verildi. Möhtərəm prezidentimiz özü cənab İlham Əliyev şəxsən xəstəxananın açılışında iştirak elədi. Xəstəxana çox gözəl, hər cür şəraitə, hər cür tələbata uyğun tikilmişdir. Mən deyərim ki, Respublikada birinci xəstəxanadır ki, belə bir müasir avadanlıqla təsis olunmuş xəstəxana bizim Quba rayon cəmaatının istifadəsinə verildi. Bu da bir daha deyirəm ki, cənab prezidentimizin bizim rayon əhalisinə göstərdiyi qayğının bir təzahürüdür. Tibb kollecinin maddi texniki bazası mərkəzi rayon xəstəxanasıdır. Bizim tələbələr, ikinci, üçüncü kurs tələbələrimiz əksəriyyət dərslərin xəstəxanada keçirlər. Xəstəxananın savadlı, təcrübəli həkimlərimiz bizim həm də müəllimlərimizdir, dərs deyirlər. Yəni, bizim kollecimiz dövlət statusu bir kollecdir. Respublikanın digər kollecləri necə statusu malikdirsə, Quba Tibb Kollecdə eyni statusu malikdir. Ona görə də bizim hal-hazırda Quba rayonu üzrə orta ixtisaslı tibb kadrlara çox böyük ehtiyac var. Kollecin yaranma səbəblərinin əsas biri də budur ki, bu, deməli, ehtiyacları, tələbatı ödəmək məqsədilə. Qəbul olan 40 nəfər il ərzində tibb başçı ixtisası üzrə tələbə qəbul olunursa, onun harası 20 tələbəsi Quba rayonunun əhatə edir. Həm Qubanın özünün şəhəri, həm də ki, kəndlərindən. Çox sevindirici haldır. Qubanın əksər kəndlərindən bizdə tələbə oxuyur. Bu səbəb, buraxılış bu tələbələrimiz əksəri kənd yerlərində fəaliyyət göstərirlər. Bu da orta ixtisas tibb kadrları çatışmazlığını aradan qaldırır. Hansı fakültələr var hazırda? İndi, hal-hazırda bizdə tibb başçının işi, bir də mamalıq ixtisası üzrə fakültələrimiz fəaliyyət göstərir.
təhsil 3 illik idi. 3-cü kursun bizim daha hazırda 39 tələbəmiz bir aydan sonra indi onlar diplom qabağı təcrübədə Mərkəz rayon xəstəxanasındadırlar. İnlayında dövlət imtahanı verib, Allah qoysa diplom alıb tibb basisi kimi fəaliyyətə başlayacaqlar. Bəli, sağlıq olsun. Kollecdə əyani və qiyabi təhsil varmı? Onların keçid ballarında və ya ödənişli fakültələrdə qiymət fərqləri hiss olunurmu, varmı? Ümumiyyətlə, tibb sahəsində qiyabi təhsil yoxdur. Bizdə ancaq təhsil əyanidir. Ödənişli əsasları, ödəniş də çox yüksək deyil, 600 manatdır. O, 40 nəfər tələbədən 20-si qeyd elədim, dövlət hesabına da 20 nəfər ödənişli tələbədir. Sonra necə idi, Arzu? Onlardakı, deməli, siz dedi, qeyd elədiniz ki, qiyabi yoxdur tibbi fakültədə. Ümumiyyətlə, tibb sahəsində qiyabi olmur. O qiymətlər soruşurdu ki, əgər varsa, ödənişlərin fərqi var mı? Yox, olay bir fərqi yoxdur. Bizdə ancaq təhsil əyanı. Bəli, ancaq əyanı, təbii ki. Ancaq əyanı formula keçirilir. Təbii ki. Növbəti sualımız, nələrə görəsə ölkədə tibb işçilərinə inam xaricdəki tibb işçiləri qədər deyil. Bu, özünü Türkiyə, Almaniya və ya İrana gedən xəstələrin sayının artmasında göstərir. Quba Tibb Kolleci mütəxəssislər yetişdirərkən Azərbaycan tibbinə inamı qaytarmaq üçün də işlər görürmü? Təbii ki, burada söhbət xəstələrə şəfqətlə yanaşmaqdan gedir. Bilirsiniz, mən birinci gündən öz tələbələrimə həmişə deyirəm ki, onlar ilk növbədə öz geydiyi xalata hörmətləməlidirlər. Ona görə də indi deyirlər, xaricdə təhsil belədir, səhiyyə belədir. Niyə? Bizim öz səhiyyəmiz il-ildən daha da inkişaf eləyir. Möhtərəm prezidentimiz bütün respublikanın bütün rayonlarında müasir tipli xəstəxanalar açılır, diagnostika mərkəzləri açılır. Hələ bizim öz rayonumuzda. Bizim təzə açılan xəstəxanamızda gör necə müasir aparaturlar var. Bunları həkimlərimiz getdi, ixtisas artırdı. Bu aparaturun işləmə qabiliyyətinə malikdirlər. İnsanların özündə biraz inam olmalıdır. Deyirlər, uzaqdan gələn səsi yaxşı olur. Gedirlər xaricə. Ancaq taxsir də özümüzdədir. Bizim cəmatımız profilaktik müayinələrə gəlmirlər. Xəstə olurlar, gözləyirlər, gözləyirlər. Pis vəziyyətə düşəndən sonra həkimə müraciət edirlər. Bunlar istəyirlər ki, 3 illik xəstəliyi həkim 3 gün ərzində müalicə edib sağalsın. Bu da mümkün deyil. Ona görə də, niyə görə hər il cənab prezidentimizin göstərişinə pulsuz müayinələr keçir. İndi hal-hazırda da Mərkəz rayon xəstəxanası rəhbərliyi uzqar kəndlərə həkim briqadası göndərir, xəstəlikləri ilkin aşkar deyirlər. Bu da çox böyük bir inkişafdır. Bu da bizim öz səhiyyəmizə inamımızı artırır. Öz rayonumuz üzrə baxırlar hansı ki xəstəyə burada yardım, müalicə ehtiyac və rayon səviyyəsində burada müalicə edirlər. Yoxdur, mərkəzi göndərirlər. Get-gedə inam artır. Cəmaatımızda inam artır. Biz də kollecin tələbələrinə bu sahədə yaxşı belə tibbi diyentologiyanı vərdişləri deməli, başa salır o. Qeydiyə xalata hörmət eləsin, xəstəyə nəvazişlə yanaşsınlar. Umacağı olmasa, indi bu yaxınlarda suğorta sistemində keçiriləcək. Bu daha da bizim tibb işçilərini, həkimlərimizin şəraitini daha da yaxşılaşdıracaq. Xəstəyə ilk növbədə nə qədər qayğına, şəffaf yaxınlaşsın, xoş söz xəstəni hələ bir ki, bir daha həyata inam artırır, tez sağalır. Şirin söz yaxşı şeydir. Ən birinci sağlamlıq üçün birinci silah elə xoş davranış, gülər üz. Şirin söz bu əsas dərmandır. Bəli. Deməli, növbəti izləyicimizin sualı belədir ki, kollecinizdə yüksək təhsil üçün hansı şərait yaradılıb, xüsusi laboratoriyanız varmı? Bizim kollecdə bayaq qeyd edirdim, bütün hər cür şəraitimiz var. Anatomiya kabinetimiz var, farmakologiya fənninə kabinetimiz var, daxili xəstəliklər fənninə kabinetlərimiz var. Müasir, birisi səhiyyə gün-gündən inkişaf edir. Gündə bir dənə informasiya, yeniliklər çıxır. Və cərrahlarımız,
uşaq həkimlərimiz, daxili xəstəliklərin dəstəyi həkimlərimiz, nə ki yeniliklər var, onların biz də laboratoriya otaqları var, proyektorlarımız var, bütün slaytlarla yeniliklər barədə tələbələrə məlumat verir. Tələbələrimiz bu da xəstəxanada dövlət praktikasından diplomova təcrübə keçirilir. Bütün həkimlər hamısı razılıq edirlər. Deyirlər, tələbələriniz biraz savadlıdır, bacarıqlıdır. Biz də o yöndə istəyirik ki, biraz da savadlı olsun. Biraz da bu tibbi biliklərə vərdiş olsun. Bilirsən, tibbdə praktikana, nəzəriyyə gərək vəhdət təşkilləsin. Tək nəzəriyyənin iş görmək olmaz. Nəzəriyyədən sonra əlavə praktika da lazımdır. Ona görə də biz bax, ilkin tibbi gələcəyin tibb bacıları xəstəyə necə yanaşmağı, xəstənin yataq ağlanın dəyişməsindən tutmuş sistem qoşmağı kimi bütün əvvəlişləri biz öyrətirik onlara. Bu barədə həkimlərimiz sağ olsun. Əlindən nə gəlir, hamısını tələbələ öyrətirlər. Baxın, təcrübədən danışdınız, tələbələrinizin təcrübəsindən. Bəzən ilk dəfə təcrübədə olan tibb işçiləri biraz özlərini yaxşı hiss eləmirlər. Buna hazırlıq necə gedir sizdə? İstər iynə vurmasından, ağır xəstə görünməsi qədər. Təbii hadisədir, görürsən, qız uşaqlardır. Bu, olur hələ şeylər. Görürsən ki, psixoloji hazırlıq olur mu keçirilə? Olur, olur. Biz öyle fərdi söhbət apıranda, mühazirə vaxtı müəllimlər özləri də deyirlər, cərrahlar özləri də başa sağlar, uşaq həkimləri. Travmana xəstə gəlir, yol nəqliyyat hadisəsinə gəlir, ağır infarktlı xəstələr gəlir. Bunlarda görsün ki, tələbələr baxır ki, tibb bacıları heç özlərini itirmirlər, soyuqqanlı olurlar. Həkimlərimiz də soyuqqanlıdır. Bu adətlər, vərdişlər görsün ki, ucudur tələbələrə səyahət edir. Olur, tələbə var ki, ilk dəfə, birinci dəfə pis hiss olur, özü narahat hiss edir. Bu da yavaş-yavaş vərdiş olur. Bu hamımızın başına gəlir, bu təbii bir prosesdir, olur. İzləyicimizi maraqlandıran daha bir sual belədir ki, tibb kollecində oğlan tələbələr də varmı, ya hamısı qızlardır? Çünki xəstəxanalarda tibb bacıları tibb qardaşlarından çoxluq təşkil edir. Tibb qardaşları demək olar ki, yox dərəcəsindədir. Bunun səbəbi nədir? Biz, keçən il bizdə iki oğlan qurtardı, ikisi də mərkəzi rayon xəstəxanasının biri reanimasiya şöbəsində, biri də təcili yardım şöbəsində işləyir. Bu ilki qəbulda da birinci kurslarda iki oğlan təhsil alır. Biz istərdik ki, oğlan uşaqları olsun həm reanimasiya şöbəsində, həm təcili yardımda oğlan uşaqlara ehtiyac var. Da Uzqar Dağ kəndlərində onlara müraciət edirəm. Oğlan uşaqlarına çox böyük ehtiyac var. Gəlsinlər, qəbul olsunlar. Bir, iki, üç ildən sonra gedib öz kəndlərində müalicə, tibb bacısı, tibb qardaşı kimi işləyə bilərlər. İstər oğlan olsun, istər qız olsun. Uzqarlar kəndlərə çox böyük ehtiyac var. Ona görə də bir daha onlara müraciət edirəm ki, gəlsinlər bizə. Bu məktəbi biz ancaq onlara görə açmışıq ki, bu kadrlar çaşmaz aradan qaldırılsın. Bəs onun kökü nədəndir? Niyə yoxdur, azdır və yaxud da? Niyə getmirlər oğlanlar? Oğlanlar getmirlər, oğlanlar həkim olmaq istəyirlər. Ona görə öz tutulay inüstə, başqa bir sözdə müasir tələbətə uyğun. Bu da hamısı kompüter əsridir. Kimisə injiner olmaq istəyir. Kimisə həkim olmaq istəyir. İndi hər hənin öz arzusu vardır. Ona görə biraz onu kim necə seçir, ondan gedir söhbət. Tibb universitetinə qəbul oluna bilməyib. Sonradan tibb kollecində təhsil alan tələbələrin kolleci bitirdikdən sonra universitetə daxil olma şansları artır mı? Əlbəttə ki, onların şansları artır. Mən özüm tibb İki nəmrə tibb texnikumuna fərqləməni qurtarıb, sonra tibbin üstünə qəbul olmuşum. Bu uşaqlar dəndə oğlan uşaqları, istər qız uşaqları bizi kolleci qurtarar, bizdə fərqləməni oxuyan qurtaran tələbələrimiz var. Kim istəsə təhsilə davam etdirmək üçün sənəd qəbul olur. Keçən iki dənə tələbəmiz
imtihan vermişdi. Var, dövlət onun üçün belə tələbələr üçün şərait yaratır. Ancaq bir dənə tələbənin öz istəyi arzusundan asılıdır. Arzu istəyi varsa təhsilini həmişə davam etdirə bilər. Bəli, çox gözəl. İndi bütün sahələrdə olduğu kimi tibb sahəsində də yeni informasiya texnologiyalarından, kompüterlərdən geniş istifadə olunur. Tibb kollecində də tədris zamanı tələbələrə bu yeni biliklər öyrədilirmi və bunun üçün maddi texniki baza mövcuddurmu? Bəli, bizdə hal-hazırda tibb kollecində informatika dərsi keçirilir. Bizdə kompüter otağı var. Hər masada ayrıca fərdi not kompüteri var. Tələbələr kompüterlə məşğul olurlar. Müasir kurs keçirlər. Bütün kompüterin bacarığı, tibbi sənədlərin necə doldurulması. İndi bilirsiniz ki, hər şey kompüterlə əlaqədar. Ona görə də bu sahədə informasiya texnologiyaları sahəsində bizdə irəliləyişlər var. Həm tədris olunur, dərs tədris olunur, həm də tələbələr kompüter otağında özləri fərdi məşğul olurlar. Mikail müəllim, bəs bunlardan başqa bu tibb sahəsinə aid olan texnologiyalar ki var, onların da öyrədilməsi prosesi olurmu? Bəli, olur. Çünki bizim, yəni qeyd edim ki, həkimlərimiz, tibb belə bir sahədir ki, həkim, gerək gündəlik nəsə məşğul olasan. Onlar da nə yenilik var, kompüter sahəsində nə yenilik var, öyrənirlər, maraqlanırlar. Və bizim bir cərrahımız Ramazan doktor 2 gün bundan əvvəl Türkiyəyə getmişdi. O bizə dərs deyir. Onu da o flash kartı yükləyib, nə yenilik var, gəlinmirsən sabah dərs deyəndə, bunlar hamısını o tələbələrə başlasalar. Belə təcrübələr çoxdur bizdə. Çox gözəl. Daha bir izləyicimizin verdiyi sual bu, demək, qeyri-ənənəvi müalicə üsulları ilə bağlıdır. Belə başa düşdüm. Kollecdə yalnız kimyəvi üsullarla müalicə üsulları keçirilir, yoxsa təbii vasitələrdən şəfalı otlar haqqında da bilgilər öyrənilir? Yox, qeyri-ənənəvi müalicə üsulları bizdə keçirilmir. Şəfalı otlar haqqında bizdə farmakologiya fəndi dərs keçirilir. Bir il bu fənd tədris olunur. Bu dərmanların əksəriyyəti bilirsiniz ki, hamısı bitki mənşəri olur. Ona görə də orada dərmanların tərkibi hansı bitkilərdəndir, hansı bitkilərdən alınır, hansı qarışığı var. Bir dərmanda görürsün, 2-3 dənə bitkinin tərkibi olur. Bu barədə məlumat verilir. Ayrıca Türkiyə çarılar barədə bizdə tədris olunmur. Ancaq bizim tədris proqramımız var. O proqrama uyğun dərs keçirilir. Elmin daim inkişafı bəzi sahələrdə olduğu kimi tibb sahəsində də az qala hər gün hansısa yeni müalicə metodları, yeni preparatların kəşf edilməsi ilə müşahidə olunur. Tədris proqramına bu yeniliklərin daxil edilməsi mexanizmləri varmı? Bayaq deyəsən qeyd elədiniz, onu da indi biraz ətraflı o barədə məlumat verərdiniz izləyicimizə. Dediniz ki, yeniliklər barədə daim biz çatdırırıq məlumat. Məsələn, belə götürək də hansısa bir tədris prosesi vaxtı, hansısa bir xəstəliyin müalicəsi mi tapılıb, yeni bir onunla bağlı hansısa bir müalicə prosedurları mütəyin olunub bunlar barədə? Yox, o barədə bilirsiniz, bizdə indi bu institut deyir ki, tibbi institut deyir ki, o barədə ətraflı. Ümumiyyətlə, müəllimlərimiz hər hansı bir fənd üzrə, xəstələr üzrə dərs keçəndə nə yenilik var, onları qeyd edirlər. Bir də xüsusi nazirlik tərəfindən qeyri-infeksiyon yoluxucu xəstəliklər haqqında məlumat gəlir. Hər ildə biz yoluxucu xəstəliklər fənnində bu qeyri-infeksiyon xəstəliklər haqqında məlumatlar veririk. 1-2 mühazirə məsələn onlar haqqında olur. Pis vərdişlər, adətlərdən uzaq olması haqqında əlavə bizdə məşğələlər olur. Yəni, spirt diskidə siqaret çəkmə, pis vərdişlər haqqında bizdə olur. Biz polis idarəsindən bu vətəndaşların qeydiyyat şöbəsinə, VAK şöbəsinə, o da mütəxəssislər dəvət edirdik. Gəlirlər onlar bizdə ildə bir dəfə, 2 dəfə tələbələrə bu barədə mühazirlər oxuyurlar, sağ olsunlar. Yəni, tədrisdən kənar ətrafda ətraflı məlumatlarımız olur. Yəni, tələbə hər tərəfli inkişaf edəsin. Bu barədə bizdə var belə məlumatlar. Qaldı ki, hər müəllim öz fənni üzrə nə ki yeniliklər var, onları tələbələrə çalışır ki, ətraflı məlumat versin, çatırsın. Çox gözəl.
İzləyicimizin daha bir sualı var. Başqa rayonlardan olan tələbələrin yataqxana ilə təmin edilməsi məsələsi yaxın zamanlarda həllini tapa bilərmi? Yox, hal-hazırda bizdə yataqxana yoxdur. O barədə də bir söz deyə bilmərəm, çünki mənim səlahiyyətimə aid deyil. İndi yaxın rayon, yaxın kimin imkanı var, maşınla gedib gəlir, kimin yoxdur. İndi kirə tutub, kirə qalırlar. Bizdə o da deyim ki, tələbələr təqaüd alır. Üç cür təqaüd var bizdə. Əlaçı, zərbəçi, bir də adi təqaüd. İndi elə tələbə var ki, kirədə qalır, təqaüd alır. Təqaüd hesabını öz kirə pulunu ödəyə bilir. Yox, yataqxana elə ki, bu barədə mən bir söz deyə bilmərəm. Təqaüd dediniz, mənim özümə də maraqlı oldu. Təqaüdlərin miqdarı nə qədərdir? Deyəsən, bu yaxınlarda sərəncam oldu, təqaüdlər artırıldı. Mart ayından cənab prezidentimizin göstərişinə əsasən tələbələrin təqaüdləri artır. Bizdə indi əlaçı tələbə 75 manat təqaüd alır. Adi təqaüd 50 manatdır. Zərbəçi təqaüd 65 manat. Çox gözəl. Mikail müəllim, biz verilişimizin sonuna yaxınlaşırıq. Sizin buradan, yəni söhbət əsnasında unutduğunuz, demədiyiniz, izləyicilərimizə müraciət eləmək istədiyiniz sözləriniz var mı? Yox, mən bir daha yenə öz minnətdarlığımı bildirirəm. Bir də sizin belə bir studiya vasitəsilə öz cəmaatımıza, rayonumuza müraciət edirəm. İndi bizə tibb bacılarına ehtiyacımız var. Gəlsinlər, hələ ki, sənəd qəbulu davam edir. Öz uşaqlarının sənədlərin bu Quba Tibb Kollecinə bir daha dəvət edirəm bunları. Şəraitimiz var, kitabxanamız var. Yaxşı, dərslik tam, o da bir haqqı yadımdan çıxdı, qeyd edeyim. Bütün tələbələr dərsliklə bizə tam təmin olunur. Bu kitabxanamız var, kitabxanada anatomiyadır, farmakologiyadır, infeksiyon xəstəliklərdir. Bütün nəfəndərdən dərs keçilir, mamalıq kitablarımız var, kitabla təmin olunur. Ona görə də bir daha öz xalqıma, cəmaatıma müraciət edirəm ki, Quba Tibb Kollecinə sənəd qəbulu versinlər və qəbul olub gəlib bizdə tələbədən qazanıb oxusunlar. Çox gözəl. Bizim çox böyük ehtiyacımız var tibb bacılarına, tibb qardaşlarına. Çox gözəl, yəni tələbəyə əsas lazım olan çox vaxt dərslik olur, dərsliklə də tam təmin olunur, kitabxanası da var, yəni hər cür şərait var, bircə o qalır ki, tələbələr sənəd verib, gəlib qəbul olsunlar, oxusunlar, həm də ki, bu sənətə, bu qısası ehtiyacı var. Mikail müəllim, təşəkkür edirəm, dəvətimizi qəbul elədiniz, verilişimizə gəldiniz, izləyicilərimizin suallarını ətraflı cavablandırdınız. Çox sağ olun, mən də sizə minnətdaram ki, bir daha bizim kollec haqqında belə məlumatlar verirsiniz. Sağ olun. Rəhbəri də minnətdaram. Çox sağ olun. Belə dəyərli izləyicilər, verilişimiz başa çatdı. Qeyd edim ki, verilişimizin bugünkü mövzusu Quba Tibb Kolleci və onun fəaliyyəti idi. Bununla bağlı kollecin direktoru Mikail Mirzəliyev qonağımız oldu. Sağ olun. Görüşmək ümidi ilə.